Ala Şəmi, eşitdim nakolkanı mənim üstümə fırladmışsa la, hə? Bu ölmüş ələbin mənim üstümə atmışsın, hə? Ona demək idi la? Nə de, bəlkə qorxub eləyirsən? Ana nə qorxmaq ala, onsuz da bugün axşama havanı qarlı deyiblər. Mən bu soyuqda çöldə barda gəzə bilmirəm, mən nəsə eləməliyəm bir iş eləməliyəm içəri girməliyəm, başa düşdün? Yoxsa yaxşı adla istəyirəm içəri girin, başa düşdün? Təmiz adla. Bax bu söhbətə bir dənə zarafatım var, təmiz adı nə ilə yazacaqsan istəyərdim eləyim, bu zarafatı eləmirəm. Yəni eləyə bilərdim, prosta qanqaraçılıqdır, zarafat yeri deyil deyə. Ağsaqqa, sən ol bu söhbətə mənim bir anekdotum var, otur gül nə qədər istəyirsən. Prost deyirəm, danışarım söhbətin ciddiyyəti tədər. Şirin, sənin bu qohumların masaj edib öldürmüyüzdür. Biz niyə boynumuzu alırıq, biz niyə qorxuruq? Dilləndə Şəmi. Ha, dıngılış, bura gəl. Düzdür, mən səndən incimişəm, özə möhkəm, qəlblə. Bildiğin intihası ben bakıram, bu söhbətdən qanı gəlir. Gel sənə bitdən yatdan vereyim. Gördün ki qan çıxdı, mən qan görəndə ürəyim gedir. Ürəyim gedəndə bunu dərmana batırır, mənim burnuma, mən ayılım. Yaxşı? Bapak deyirəm, bapak deyirəm. Hala Şəmi, hala Şəmi. Sən məni yəsiz bilməyə, mənim öz adamlarım var. Görmədin mənim adamlarım neynədi? Hə? İşığa görə komendatına görə saldılar. Vırdılar, qırdılar, şorayı partladılar. Sən sən tağıraram onları. Gələrlər sənin işıqlı dünyavı qaraldarlar. Başa düşdün? Ən nə qaldın hə? Ha nə var bəyəm burada? Ölüm itim yox, bir şey yox. Bir kəxət düşür də, burada nə olur ki? Ayə, kəxət düşür hə? Kəxət düşür nədə? Heç bilirsən nə qarmışsan? Qatına xəbərin var ya nə qarmış? Gələcək ustaya bir dənə palirovka eləcək, burada nə qalır, nə var ki? Nə palirovka, adam ölüb ey maşında, palirovka nədə? Adam ölüb bax. Buna bax, hey! Vurub adamı öldürmüşsən, baxın. Hoşlamır vilkaladı o gün birin.